Lev Tolstoyun Anna Karenina əsəri təbiət təsviri ilə başlayır və təbiətə insanın münasibəti əsər boyunca müxtəlif məqamlarda üzə çıxır. Bunlardan biri Vronskinin at çıdırlarını sevməsidir, digərində isə Levinin ot çalmağı sevməsidir. Burada onların düşüncələri bu şəkildə meydana çıxır ki, ot çalmaq, əkinciliklə məşğul olmaq, ağaclara qulluq eləmək və s. insanın təbiəti qulluğudur, yəni təbiəti sevməsindən irəli gələn bir məsələdir. Yəni insan təbiətə nələrisə verir, sonra təbiətdən nələrisə alır. Bu təbii prosesə insanın öz əməyi vasitəsilə qoşulmasıdır. Levinin xarakteri də belədir. O, başqalarına xidmət eləməyi sevir. Necə ki, əkinci ağaca qulluq etməyi sevir, təbiətə qulluq etməyi sevir, sonra ondan bar əldə edir. Eləcə də Levin başqalarına xidmət etməyi sevir. Başqalarının naminə yaşamağı sevir. Vronski isə at cıdırını sevir. Yəni, at cıdırını sevmək bir heyvanı həkdən salmaq, yormaq deməkdir həm də. İnsanın ayrı-ayrı məsələlərə olan marağı onun şuurunda özünü biruzə verir. Məsələn, döyüşləri sevən insanlar həm də müəyyən dərəcədə qəddarlığı sevirlər. Əsərdə xoşbəxt ailənin və bədbəxt ailənin aqibəti də bu iki düşüncə ilə əlaqəlidir. Əsərdə başqa bir məqam yuxularla bağlıdır. Bu əsərdə yuxular tez-tez təkrarlanan, insanın həyatın yaşayışı müşahidə eləyən, onlarla birgə addımlayan bir nəsnə kimi nəzərə çatdırılır. Anna bir yuxu görür. Görür ki, o uzanıb, onun başının üzərində iki kişi dayanıb. Onlardan biri sevgilisi Vronskidir, digəri isə əri Alekseydir. Anna düşünür ki, bu necə ola bilər? Hər iki kişi onun başının üzərində dayanıb və onlar mübahisə etmirlər. Hətta əri ona deyir ki, hər şey çox gözəldir, hər şey çox yaxşıdır. Anna bundan təəccüblənir. Fikirləşir ki, axı necə ola bilər qadının yanında başqa bir insanı görən ər ona heç nə demir. Anna yuxudan təlaş içərisində ayılır. Başa düşür ki, iki ərliyi, İki kişiliyi yalnız yuxuda qəbul eləmək olar. Real aləmdə insan buna heç cür dözə bilməz. Necə ki, yuxuda buna dözə bilmir, ayılır. Biz yuxudan o zaman ayılırıq ki, yuxudakı irreal aləmdən real aləmə gəlib çıxırıq. Yəni, yuxuda gördüyümüz nələrinsə, həyatda gördüyümüz gerçəkliyinə çatanda yuxudan ayılırıq. Anna da beləcə yuxudan ayılır və başa düşür ki, əgər bir dəqiqəlik yuxuda iki ərliliyə dözə bilmirsə, bəs bütün həyatı boyu bu riyakarlığa necə dözəcək? Necə olacaq ki, Vronskini sevə-sevə Alekseylə ilə bir damın altında yaşayacaq? Və beləcə yuxu əsərdə olduqca mürəkkəb bir məqamı qapıyır. Əsərdə cəmiyyət insan münasibətləri olduqca mürəkkəb şəkildə əks olunub. Belə ki, cəmiyyət insan münasibətləri Alekseyin simasında daha aydın şəkildə üzə çıxır. Aleksey öz xanımının ona xəyanət etdiyini biləndən sonra düşünür ki, bu zəmində baş vermiş ilk hadisə deyil. Hələ qədim zamanlardan tarixin ən müxtəlif dövrlərindən oxşar hadisələr baş verib. O düşünür ki, Melenayın gözəl Yelenasından tutmuş, hətta onun tanıdığı insanlara qədər bu cür oxşar hadisələr baş verib. O müxtəlif adlar xatırlayır. Onların içərisində Knyaz Paskudin, Dram və başqa tanıdığı insanları yada salır ki, onların da ailələrində oxşar vəziyyətlər var. Yəni, qadın ərinə xəyanət eləyir, amma onların ailələri dağılmır. O fikirləşir ki, biz də bu şəkildə
öz ailəmizi davam elətdirə bilərik. Alekseyin münasibəti cəmiyyətin münasibəti ilə eynidir. Çünki cəmiyyətdə belə bir qayda var ki, yalnız günahı aşkara çıxaran insanlar qınanılırlar. Yerdə qalan insanlarsa həmişə cəmiyyətin gözündə təmizdirlər. Məsələn necə? Kimsə nəyisə oğurluyur, amma oğurluq üzə çıxmırsa, həmin insanı doğru bir insan kimi xatırlayırlar. Amma elə ki, onun elədiyi əməl üzə çıxır, böyük əksəriyyət başlayır onu ittiham eləməyə. Vəziyyəti, psixologiyanı, həmin məqama gətirib çıxaran durumu nəzərə almadan. Və Tolstoy burada göstərir ki, cəmiyyətin düşüncəsi ilə hesablaşmaq bütün məqamlarda vacib deyil. Çünki cəmiyyətin düşüncəsi, kütlənin düşüncəsi bəzən riyakar ola bilir. O mənada ki, cəmiyyət yalnız günahları, əməlləri aşkara çıxan insanları ittiham eləyir və eyni məqamı Anna Karenina da düşünür. Anna da düşünür ki, onun rəfiqəsi də öz ərinə xəyanət eləyir. Amma hamı ona gözəl bir ailə xanımı kimi, kübar bir cəmiyyətin üzvü kimi olduqca ehtiramla yanaşır. O sadəcə o ehtirama ona görə layiqdir ki, elədiyi əməli başqalarından gizlədə bilir. Əgər onun da əməli Anna kimi üzə çıxsa, cəmiyyətin Annaya olan münasibəti həmin qadına da olacaq. Anna fikirləşir ki, cəmiyyətin münasibəti budur. Əgər budursa, bu münasibətlə hesablaşmaq olmaz. Bu, səmimi münasibət deyil. Burada heç bir insani dəyərlərdən söhbət gedə bilməz. Anna Karenina qərara gəlir ki, artıq əri ilə söhbət etməyin, ona vəziyyəti etiraf eləməyin vaxtı çatıb. Alexey isə bu vəziyyətdən qaçmaq istəyir. O, öz bildiyi reallığı Annanın dilindən eşitmək istəmir. Və ona görə də evə gələndə özü ilə bir məmurla gəlir ki, Anna onun yanında söhbəti aça bilməsin. Və onlar qərara gəlirlər ki, birgə cıdıra baxmağa geçsinlər və onlar cıdıra baxanda görürlər ki, atçılardan biri yıxıldı. Atçılardan biri yıxılanda Anna görür yıxılan insan Vronskidir və dərhal həyəcan keçirdir. Firuzə verəndə həmin məmur da Annanın üzünə baxır, həyat yoldaşı da Annanın üzünə baxır və axşam at arabasında onlar evə qayıdanda Annanın əri deyir ki, sən bugün çox ləyaqətsiz hərəkət elədin. Öz sevgilinin atdan yıxılmasını görən kimi elə həyəcan keçirdin ki, insanların sənə olan şübhələri daha da artdı. Anna Karenina vəziyyəti etiraf eləyir. Həyat yoldaşı Alexeyin ilk reaksiyası məhz cəmiyyətin reaksiyası ilə eyni olur. Alexey həyat yoldaşının dilindən ona xəyanət olunduğunu eşidəndə dərhal at arabasının pəncərəsinin şüşəsini çəkir ki, kənardakı adamlar eşitməsinlər. Çünki Alexeyi cəmiyyətin münasibəti düşündürür. Alexey qorxur ki, cəmiyyət eşitməsin. O acı reallığı yalnız cəmiyyətə nəzərən öz faciəsi kimi qəbul eləyir. Ona görə onun ilk reaksiyası nə pərt olmaq, nə həyəcan keçirtmək, nə izdirab çəkməkdən ibarət olur. O, ilk hərəkəti ilə cəmiyyətin mövqeyində dayandığını göstərir və dərhal şüşəni çəkməklə göstərir ki, məni düşündürən, məni həyəcanlandıran və məni qorxudan cəmiyyətin qarşısında rüsvay olmaqdır. Anna ilə Vronskinin sevgisinə ən böyük maniyə Annanın oğlu Seryojadır. O, özü də çıxılmaz bir vəziyyətə düşüb və uşağın keçirdiyi ağır vəziyyəti Tolstoy olduqca mürəkkəb təsvir edir. Belə ki, Vronski Annagilin evinə gəlib gedir, amma uşaq bilmir ki, Vronski ilə necə rəftar eləsin. Çünki hiss eləyir ki, atası Alexey Vronskini görəndə olduqca onunla qəzəbli davranır və yaxud onu görəndə
keyfi əhvalı pozulur. Anası isə əksinə, onu görəndə əhvalı düzəlir, özünü olduqca şən, müsbət hiss eləməyə başlayır. Uşaq bu vəziyyətdən çaşbaş qalır. O bilmir ki, anası kimi davransın Vronski ilə, yoxsa atası kimi davransın. Və ya evlərinə gələn bu Vronski kimdir? Çünki uşaqlar başqaları ilə ya anaları kimi rəftar eləməyə çalışırlar, ya ataları kimi. Bu uşaqsa olduqca ziddiyyətli vəziyyətdədir. Və bu vəziyyətdə başqa bir məqamda üzə çıxır. Tolstoy əslində əsərin yönlənəcəyi istiqaməti müəllif mətni ilə açıq şəkildə yazır. O Seryojanı təsvir eləyərkən Vronskiyə və Annaya nəzərən deyir ki, Seryoja Annanın və Vronskinin kompası idi. Onlara hara getməli olduğunu göstərən kompas. Nəyə görə uşağı kompas kimi təsəvvür eləyir? Nə deməkdir bu kompas? Ona görə kompas kimi təsəvvür eləyir ki, Tolstoy orada göstərməyə çalışır ki, Vronski və Anna Allahın yolu ilə getməlidirlər. Allahın yolu ilə getmək isə orada ailəyə xəyanət, başqasına xəyanət, övladı atmaq olmur. Vronski başa düşməlidir ki, o övladlı bir qadındır. Anna da başa düşməlidir ki, o anadır. O, ona görə də kompas rolunu oynayır. Amma məhəbbət həmin kompasa məhəl qoymur, məhəbbətin öz istiqaməti var və Annanı məhəbbət Allahın göstərdiyi kompasla yox, tamam başqa bir kompasla idarə eləyir. Seryoja ilə bağlı başqa bir məqam isə onun adının Annanın dilinə gəlməməsidir. Anna əsərdə bir neçə yerdə Vronski ilə mübahisə eləyir. Əvvəl ki mübahisələrə səbəb olur ki, Anna ərindən ayrıla bilməz, ərindən ayrıla bilməyəcəksə, bu gizlənbaz, bu gizli məhəbbət nə vaxta qədər bu şəkildə davam eləyəcək. Anna hər dəfə davaşanda müxtəlif məsələləri, məqamları, çıxılmazlıqları ittiham eləməyə başlayır. Həmin məqamlarda bir neçə adamın adı onun dilinə gəlir və yaxud bir neçə vəziyyəti sadalamağa başlayır ki, mən həmin adamların əlindən xilas ola bilmirəm, mən həmin vəziyyətdən xilas ola bilmirəm, mən həmin insanlardan xilas ola bilmirəm ki, azad şəkildə məhəbbətimə qovuşum. Amma hər dəfə oğlu haqqında nəsə demək istəyəndə, oğlunun adı onun dilinə gəlmir. Bu, əsərdə təsadüf bir məqam deyil. Anna hamıya qarşı ittiham edici mövqeydə dayana bilər, cəmiyyətə qarşı ittiham edici mövqeydə dayana bilər, deyər ki, cəmiyyət saxta münasibətləri dəstəkləyir, ərinə qarşı ittiham edici mövqeydə dayana bilər, deyər ki, əri onu sevmir, onu yalnız kariyera, öz uğurları maraqlandırır, eqoistin yekəsidir. Eləcə də digər məsələləri ittiham eləyə bilər, Vronskinin onu yoldan çıxardığını, özünü ittiham eləyə bilər ki, belə bir məhəbbətlə öz həyatını məhv elədiyini dilə gətirə bilər, amma Anna Karenina yalnız oğlunun adını dilinə gətirə bilmir. Çünki oğlunun bütün baş verənlərdə heç bir rolu yoxdur. Tolstoy bu cür detalçılıqla, bu cür xırdan məqamları insan şuurundakı rolunu göstərməklə əsərinə daha böyük məna yükü qatır. Anna oğlu haqqında çox düşünür və o düşünəndə həm bədbəxt hiss eləyir özünü, həm də olduqca xoşbəxt hiss eləyir. Bədbəxtliyinin səbəbi aydındır deyə ona geniş yer ayırmaq istəmirəm. Oğlunu düşünərkən xoşbəxt olmasının səbəbi isə odur ki, Anna oğlu haqqında düşünəndə belə qərara gəlir ki, onun heç kəsdən asılı olmayan bircə xoşbəxtliyi var. O da oğludur. O mənada heç kəsdən asılı olmayan xoşbəxtlik ki, Anna onu Alekseydən də kənarda aparıb saxlaya bilər. Əgər Vronski onu atsa da, oğlu yenə də onun oğlu olaraq qalır.
Deməli, Anna analıq vəzifəsinə malik olmaqla böyük bir azadlıq əldə elədiyini dərk edir. Yəni, düşünür ki, həyat mənə hansı zərbələri vurmasından, hansı vəziyyətlərə, hansı çıxılmazlıqlara, hansı dolanbaclara aparmasından asılı olmayaraq, mənim qazandığım böyük bir azadlıq analıq azadlığıdır. Anna öz haqqında düşünür. Başa düşür ki, o məhəbbətin əsiridir. Deməli, həm də məhəbbətin köləsidir. Necə ki, kölə daim ağasına xidmət eləyir, eləcə də o əbədi olaraq məhəbbətinin keşiyində dayanmalıdır. Başa düşür ki, Annanın sevdiyi hər şey onu köləyə çevirib. Ancaq bircə övladı ona böyük azadlıq bəxş eləyib. Anna öz həyat yoldaşına xəyanətini etiraf edəndən sonra qəribə bir vəziyyətə düşür. Bu əsərin təhlili barədə müxtəlif tədqiqatçılar həmin məqamı yazıblar. Hətta psixoloqlar da Annanın həmin durumu barədə müxtəlif məqalələr qələmə alıblar. Annanın düşdüyü vəziyyətin mürəkkəbliyi ondan ibarətdir ki, Anna etiraf edənə qədər sanki cəmiyyətdən qorxmurdu. Amma etiraf edəndən sonra sanki ona elə gəlir ki, o hündür bir meydanda dayanıb, aşağıdasa çoxlu insanlar dayanıb və Anna bir nəfərə etiraf etməklə əslində bütün günahını sanki cəmiyyətə etiraf eləmiş olur. Və buna görə də Anna bundan böyük əziyyət çəkir və özünü olduqca pis hiss eləməyə başlayır. Və bu əslində Annanın yox, Tolstoyun düşüncəsidir. Bu əslində pravoslav əxlaqıdır. O mənada ki, pravoslavlıqda baş verən günaha görə insan hər kəsin qarşısında cavabdehdir. Annanı sıxan vəziyyətlərdən biri onun ikili vəziyyətdə qalmasıdır. Anna öz həyat yoldaşından ayrılanda məktub yazmaq istəyir ona. Vəziyyəti izah edir ki, mən artıq evdən ayrılıram. Məktub yazandan sonra belə bir qərara gəlir ki, o bir məktubda yazmalıdır. Həmin məktub isə Vronskiyə yazmalıdır ki, sənin yanına gəlir. Anna başa düşür ki, o bir hərəkətinə görə, sadəcə çıxıb getməyinə görə iki insana hesabat verməlidir. Birinə deməlidir ki, mən gəlirəm, birinə də deməlidir ki, sən atıb gedirəm. Anna ikinci məktubu yazmır. Ona görə yazmır ki, Anna ruhən sıxılır, özünü əzilmiş, təhqir olunmuş hiss edir. O düşünür ki, mən həyatda atacağım bütün addımlara görə daim iki insana cavab verməli mi olacam? Əsərdə çıxılmazlıq, ziddiyyət bir qədər də absurd kimi oxucuların nəzərinə çatdırır. Məhəbbət iki insana aiddir. Amma niyə görə onun nəticəsini cəmiyyət haqqı hesab edir? Əgər iki insana aid bir məsələdirsə məhəbbət, onda o iki insanın həll etməli olduğu bir problem kimi də öz sonunu tapmalıdır. Və belə bir məqamda Anna bu vəziyyətdən çıxış yolu axtarır və qəbul edir ki, cəmiyyətlə hesablaşmaq lazım deyil. Amma bunu sona qədər bacarmır. Ona görə bacarmır ki, cəmiyyətdəki qadağalar cəmiyyəti fərdə qarşı həmişə gücləndirir. Tabular olmasaydı, cəmiyyət heç zaman fərdlərdən qüdrətli olmayacaqdı. Və Anna bu məqamda başa düşür ki, cəmiyyəti hər nə qədər ciddi qəbul etməsən də, onunla hesablaşmağa boyun əyməsən də, yenə də onun reallığından, onun sənin həyatındakı rolundan tamamilə əl çəkmək, tamamilə uzaq dayanmaq mümkün deyil. Əsərdə Tolstoyun detalçılığı ilə bağlı müxtəlif məqamlar var ki, oxucuya olduqca böyük zövq verir. Tolstoy yazır ki, yorğun insanın gözlərinin qarşısında hər şey ikiləşdiyi kimi, Annanın ruhunda da hər şey ikiləşirdi. Bu əsərdə Anna hiss edir ki, onun ruhu korlanıb. Bu əsəri Dorian Gray'in portreti əsəri ilə bir məqamda
əks mövqeydə müqayisə etmək olar. O mənada ki, xatırlayırsınızsa, Dorian Gray'in portretində insan öz mənəvi çirkinləşməsinin nəticəsini axırda fiziki baxımından görür və ona tavlaya bilmir və əlindəki bıçağı rəsm əsərinə sancmaqla həm də özünə, öz ruhuna sancmış olur və beləcə öz həyatına son qoyur. Dorian Gray'in portretində göstərilir ki, insanın mənəviyyatı nə qədər eybəcərləşirsə, insanın üzü də o qədər eybəcərləşir. Anna Karenina isə əksinə düşünür. O, Vronski ilə münasibətdə olandan sonra düşünür ki, onun bədəni körlanıb. Bədəni körlanıbsa, deməli onun ruhu da körlanıb. Və Anna bu baxımdan Dorian Gray'in əksinə olan bir obrazdır, amma onların faciəsi xuşardır. Levinin təbiətə olan münasibəti yalnız hansısa təbii bir prosesin nəticəsi deyildi. Vəziyyət onu təbiətin vurğununa çevrilmişdi. Belə ki, o öz sevgilisindən ayrılandan sonra kəndə üz tutmuşdu və qərara gəlmiş ki, bundan sonraki həyatını kənddə keçirsin. Amma o kəndə getdiyi ilk günlərdə həyatında heç bir məna tapa bilmirdi. Düşünürdü ki, axı insanlar bir müddət sonra öləcəklər. Və əgər insanlar öləcəklərsə, onlar nə üçün gecə gündüz bu qədər çalışırlar? Ölüm bir andısa, insan bir andan sonra həyatda olmayacaqsa, onda bu qədər işləməyin nə mənası var? Onun çox düşünmək, çox fikirləşmək üçün geniş imkanları var idi. Çünki ayrılmışdı sevgilisindən, ayrılıq isə bir insan haqqında düşünməyə insana kifayət qədər geniş bir vaxt tanıyır. Və o məhəbbətin onu məhdudlaşdırdığından xəbərsiz idi. Çünki məhəbbət insanı yalnız bir insan haqqında düşünməyə vadar edir, yaxşı mənada məhdudlaşdırır. Təbiəti sevən insan da bu şəkildə məhdudlaşır. Yəni, iş gücünə, əkib becərməyə, təbiətə xidmət etməyə, yalnız bir şey haqqında, işləmək haqqında düşünən insan eynə sevən insana bənziyir. Levin başa düşmür ki, necə ki o kitabı haqqında düşünür, bir insan haqqında düşünür, eləcə də kənd insanları yalnız əkmək, becərmək, insanlara xidmət etmək haqqında düşünür. Və bu xoşbəxt məhdudluq onların həyatını gələcəyə ünvanlayır, onlara yaşamağa stimul verir. Levin bütün bunlardan sonra kənd həyatında məna tapmağa başlayır. Başa düşür ki, gecə gündüz işləyən mujiklər elə belə yerə işləmirlər və həyatın mənasını yalnız yaşamaqda görürlər. Onda fikirləşir ki, bəs mən də onlar kimi deyiləmmi? Mən də həyatın mənasını yalnız sevməkdə görmürəmmi? Əgər mən həyatın mənasını yalnız bir şeydə görürəmsə, onlar da həyatın mənasını bir məsələdə tapırlar. Deməli, onlar məhdud insanlar deyillər. Sadəcə öz yaşam səbəblərini tapıblar. Necə ki, məhəbbət insandan bir başqasına adanmağı tələb edir, eləcə də təbiət tələb edir.